Salam değerli futbol severler, değerli iqman izleyiciləri, hər birinizi xoş gördük. Azərbaycan və dünya futbolunda baş verən ən son və ən maraqlı hadisələr, transfer və ayrılıq hadisələr də daxil olmaqla bütün futbol xəbərlərini sizin nəzərinizə çatdıracağıq. Qeyd edim ki, Qarabağ hazırlıqlara artıq start verdi. Çempionlar Liqasının uğrunda qrup mərhələsində onda mübarizələr başlayacaq. Hazırlıqlar barəsində sizlərə məlumat verəcəyik. Qarabağın əfsanəvi futbolçusu Qarabağdan ayrılmaq üzrədir. Emin Mahmudovun yeni klubu bəlli olmaq üzrədir. Nə Qarabağ, nə Neftçi, dedi Emin Mahmudov. Bundan əlavə Neftçi ilə niyə anlaşa bilmədiyi bəlli olub Emin Mahmudovun. Bu barədə sizlərə məlumat verəcəyik. Ruslan Abışovun zirədən ayrılması, Cəlal Hüseynovun yeni klubu barəsində, Kəpəzin yeni baş məşqçi barəsində məlumatlar var. Dünən Fənərbaxça Türkiyə Kubokunun qalibi oldu. Buna baxmayaraq baş məşqçidən üzücü xəbər var. Bu barədə sizlərə məlumat verəcəyik. Sizlər isə videonu bəyənin və şərhlər bölümündə fikirlərinizi yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun. Çünki Qarabağ komandasının ayın 20-sində püşk atmaqda rəqibi bəlli olacaq. Ayın 21-də isə Neftçi, Sabah və Qəbələ komandasının püşk atmaqda rəqibləri bəlli olacaq və yalnız YouTube-da bu kanalda sizlərə canlı təqdim olunacaq. Ona görə kanala abunə olmağı unutmayın. Eyni zamanda videonun başlığında gördüyünüz və yuxarıda i-butonda gördüyünüz digər kanalımıza da abunə olmağı tövsiyə edirəm. Digər kanalımızdan da canlı yayımız sizlərə təqdim olunacaq. Mən isə xəbərlərin geniş xülasəsinə keçid alım. Qurban Qurbanov 11 futbolçuya icazə verib. Belə ki, bu 11 futbolçudan Şəhrüddin Məhəmmədəliyev, Bəhlul Mustafazadə, Bədavi Hüseynov, Elvin Cəfərquliyev, Tural Bayramov və Musa Qurbanlı milli komandamızın düşərgəsində olacaqlar. Ayın 17-si Estoniya ilə keçiriləcək Avropa çempionatının seçmə mərhələsinin oyunundan sonra Qarabağın düşərgəsinə qoşulacaqlar. Eyni zamanda 21 yaşlarından ibarət milli komandamızın düşərgəsində qoşulan Nəriman Axınzadə də Qarabağın düşərgəsində olmayacaq. Bundan əlavə Luka Qaşaşvili Gürcistan millisinə dəvət alıb, Leandro Andrade Kovaverdi millisinə dəvət alıb, Marko Veşoviç və Marko Yankovic isə hər ikisi Montenegro milli komandasının düşərgəsində dəvət alıblar. Ona görə də bu futbolçular Qarabağın hazırlıq düşərgəsində olmayacaqlar. Qeyd edim ki, Qarabağ komandası bugündən etibarən hazırlıqlara start verib artıq və Çempionlar Liqasının qrup mərhələsinə düşmək üçün mübarizə aparacaq Qarabağ komandası hazırlıqlara Bakıda start verib, bir daha qeyd edirəm və ayın 22-sində Avstriyaya yola düşəcəklər. Ayın 20-si rəqib bəlli olacaq, 22-si Avstriyaya yola düşəcəklər və milli komandaların düşərgələrində olan 11 futbolçu da məhz bundan sonra, yəni ayın 22-sindən sonra Qarabağın düşərgəsinə qoşulacaqlar. Növbəti xəbərə keçid alın. Qarabağın əfsanə futbolçusu karyerası boyu yalnız Qarabağda çıxış edən Maksim Medvedev karyerasını başa vurmaq üzrədir. Qarabağ komandası bu futbolçuya daha bir illik müqavilə təklif etmişdi. Maksim Medvedev isə müqaviləyə imza atmağa tələsmir. O, belə deyək, əsas heyətdə mövqeyini artıq itirmişdi. Start heyətdə adətən meydana daxil olmurdu. Görünür, futboldan üzüsulu ayrılmaq istəyir. Qarabağın əfsanəsi butsularını asacaqmı, yoxsa yola davam edəcəkmi? Yaxın günlərdə bunu biləcəyik. Hər halda aldığımız məlumata görə o karyerasını bitirmək üzrədir. Dəyərli dostlar, Neftçinin də əfsanə bir futbolçusu var. Emin Mahmudov, həm də milli komandamızın kapitanı. Artıq Neftçi komandasından ayrılacağı bildirilir və Qarabağ futbol xəbərləri səhifəsi də deməli belə bir xəbər yayıb. Onlar qeyd ediblər ki, Azərbaycan milli komandasının və Neftçinin kapitanı Emin Mahmudov Azərbaycan mediasının yaydığı məlumata görə Dejon Han Stezen klubuna transfer olunacaq. Dəyərli dostlar, Emin Mahmudovun adı Qarabağla səslənirdi. Daha sonra Neftçinin prezidenti Kamran Quliyev bildirdi ki, əgər Emin Mahmudov Azərbaycanda qalacaqsa, o ancaq Neftçi haqqında düşünür. Bəlkə də bu sözlə Emin Mahmudovun üzərində təzyiq yaratdı və Emin Mahmudov
azarkeşlərin də tənqindən çəkinərək Qarabağa keçiddən yəqin ki yayın daşındı. Hal-hazırda Koreya klubuna daha yaxın görsənir. Emin bəs Neftçi ilə niyə anlaşmadı? Qeyd olunur ki, Emin komandada minimum yarım milyon, 500 min maaş istəyirdi illik. Neftçi isə 400 min maaş vermək istəyirdi. Bu 100 minə görə belə deyək, Emin Neftçi ilə yolları ayırmaq üzrədir. Artıq bu ayın sonunda müqavilə müddəti bitir və yeni müqaviləyə imza atmayacağı deyilir. Və beləliklə, Emin deməli, növbəti ayın əvvəllərində Koreya klubuna qoşula bilər. Hər halda bunu görəcəyik. Ayın 17-si milli komanda ilə oyun var. Yəni ki, bundan sonra bu barədə daha dəqiq məlumatlar əldə etmiş olacaq. Daha bir xəbər isə Zirə komandasından gəlir. Vaxtı ikən Neftçi, Xəzərlənkəran kimi komandaların şərəfini qorumuş bu futbolçu Zirədən ayrılıb. O, sosial şəbəkə hesablarında paylaşım edib və bildirib ki, Zirə ilə yolları ayrıldıq, artıq yeni müqavilə imzalanmadı. Buna görə Zirə komandasına təşəkkür edib, amma aldığımız digər məlumatda deyilir ki, məhz Ruslan Abuşova Zirə komandası deməli, iş təklif edib, məhzçi oyunçu kimi yola davam etməyi təklif edib. Ruslan Abuşov isə hələ ki fiziki cəhətdən yaxşı vəziyyətdə olduğunu və oynamağa davam etmək istədiyini bildirib və ona görə də başqa kluba keçid üçün Zirə ilə yeni müqavilə imzalamayıb. Zirənin digər bir futbolçusu barəsində də xəbər var. Söhbət millimizin üzvündən gedir. Zirənin yarı müdafiəçisi Cəlal Hüseynov karyerasını Bolqarıstanda davam etdirməyə yaxındır. Bolqarıstan mediası yazıb ki, bu ölkənin yüksək liqa təmsilçisi Arda Kırcalı klubu 20 yaşlı deməli Cəlal Hüseynovu heyətinə qatmaq niyyətindədir. İddiaya görə yaxın vaxtlarda tərəflər arasında müqavilə imzalanacaq. Qeyd edək ki, Cəlal Hüseynov hazırda Avro 2024-ün Estoniya ilə seçmə maçına hazırlaşan Azərbaycan milli komandasına dəvət alıb. Oyun iyunun 17-sində Bakıda keçiriləcək. Zirə klubundan verilən açıqlamada Arda Qırcalının Cəlal Hüseynov heyətinə qatmaq istəməsi təsdiqlənib. Qeyd edilib ki, Cəlal Hüseynovun transferi ilə bağlı hazırda tərəflər arasında danışıqlar gedir. Bəli, futbolçumuzu istəyirlər, bununla bağlı danışıqlar davam edir. Hər danışıqlar yekunlaşmayıb. İndidən dəqiq nəsə demək düzgün deyil deyə klubun mətbuat xidmətinin rəhbəri Elmar Abdullazadə bildirib. Hatırladaq ki, müqavilə ilə Zirəyə məxsus olan Cəlal Hüseynov ötən mövsümü icarə əsasında Şamaxıda keçirib. 2022-2023 mövsümündə 33 Premier Liqa maçında meydana çıxıb bir gol vurub. Cəlal Hüseynovla danışıqlar aparan Arda Qırcalı 2022-2023 mövsümündə 8-ci yerdə başa vurub. Hər halda düşünmürəm ki, karyerası üçün bir uğurlu addım olacaq. Ancaq hər halda Avropa bəlkə də klublarına keçid üçün onlarda keçid üçün bəlkə də uğurlu ola bilər belə deyə onlarda çıxış etmək üçün. Kəpəz komandasının baş məşqçisi Tərlan Əhmədovun ayrıldığını bildirmişdi. Yeni baş məşqçinin də Azər Məmmədovun da təyin olduğunu bildirmişdi. Lakin bundan sonra Tərlan Əhmədov bir açıqlama verdi və bildirmişdi ki, mən işimə davam edirəm. Amma sonra məlum oldu ki, Kəpəz komandası doğrudan da Azər Məmmədovla müqavilə bağlayıb. Hər halda Tərlan Əhmədov yanılmışdı. Düşünmüşdü ki, yəni ki, ondan yola davam edərlər. Amma artıq Kəpəz komandası Azər Məmmədovu mətbuata təqdim edib. Görək, Kəpəz komandasını xilas edən, belə deyək, sonuncu pildən xilas edən Tərlan Əhmədov, Əhmədovun gedişindən sonra Azər Məmmədov özünü necə göstərəcək. Sabah komandasının baş məşqçisi Murad Musayev maraqlı açıqlama ilə yadda qalıb. Bunu da sizin nəzərinizə çatdırım. Murad Musayev, buraya gələndə komandanın nə oyun üslubu, nə də fəlsəfəsi var idi. Rusiyada mütəxəssis bildirib ki, Bakı klubu ilə medal qazanmaq asan olmayıb. Komanda aşağı sıralarda gedirdi. Hər şeyə yenidən başladım.
Uslub, fəlsəfə yox idi. Klub gəncdir, onun başqalarından fərqlənməsi vacibdir. Sabah rəhbərliyi kimi dəvət etdiyini, mənim necə futbol oynatdığımı bilirdi. Beşli müdafiəyə mənlik deyil, oyunun strukturunu tamamilə dəyişdik. Əminliklə deyə bilər ki, indi sabah Azərbaycanda bənzərsiz oyun üslubu var. Azərbaycanda futbolun səviyyəsinə də toxunan 40 yaşlı mütəxəssis Qarabağı fərqləndirib ən parlaq oyunu bu komanda sərgiləyir. 15 milyonluq heyəti var və Avrokuboklarda kifayət qədər yaxşı oynayır. Ferin Isvaroş, Surix, Nat, Olympiakos üzərində qələbə qazanıblar. Az qaldı Gent-də keçəcəklər. İlk görüşdə 1-0 hesabı ilə qalib gəldilər. Cavab maçda penaltılar seriyasında uduzdular. Təcrübli deyil ki, Talayev və Kalaşin kimi məşqçilər Qurban Qurbanovun yanında təcrübə keçmək istədiklərini deyirlər. Qurbanovla çox yaxşı münasibətləriniz var. İndi rəqib olduğumuz üçün ondan nəsə öyrənməyi mümkün deyil. Gələcəkdə böyük məmnuniyyətlə onun işini görmək istərdim deyə Murad Musayev bildirib. O yerli klubların daha çox İspaniya Segundası və Portuqaliya çempionatından futbolçular aldığını vurğulayıb. Oyuncuların səviyyəsi yaxşıdır, lakin maliyyə tələbləri aşağıdır. Rusiyadan bura Azərbaycan əsilli gənclər gəlirlər. Sabaha gəlmək üçün futbolçu dostlarımdan müraciət olunmuşdu, amma müxtəlif səbəblərdən razılaşa bilmədik. Klubun müəyyən strukturu var. İlk olaraq futbolçuya seleksiya şöbəsi baxır, sonra rəhbərlik maliyyə tərəfini müzakirə edir. Hər şey üst-üstə düşərsə, onlar məşqçilər korpusu baxıb son qərarı verir. Mən bu prosedurdan yan keçmək, futbolçularımı məcbur etmək istəmirəm, deyə Murad Musayev bildirib. Qurban Qurbanov maraqlı bir açıqlama edib. O bildirib ki, Qarabağ komandasının Azərbaycan çempionatında basketbol komandası da olacaq. Bu barədə danışıqların getdiyini bildirib, müjdəni verib Qarabağ komandasının futbol komandasının baş məşqçisi nədənsə basketbolla bağlı açıqlama edib. Və dünən Türkiyə Kubokunun qalibi olan Fənərbaxçı komandasının baş məşqçisi Jorge Jesus Fənərbaxçıdan ayrıldığını bildirib. Dünən 2-0 hesabı ilə Başakşəhəri məğlub edən Fənərbaxça Türkiyə Kubokunu başı üzərinə qaldırsa da baş məşqçisi Jorge Jesus Fənərbaxçıdan ayrıldığını bildirib və o Portuqaliyaya qayıdacağını bildirib. Bəlkə də yenidən görüşmək qismət oldu deyə baş məşqçi açıqlama verib. Qeyd edək ki, Fənərbaxça onun başlığı altında bu il gümüş medallarında sahib olub. Hər halda uğurlu il keçirdiyini düşünürəm, amma hər halda komanda ayrıldığı üçün bu nəticəni uğurlu hesab etmir. Dəyərli dostlar, əlimizdə olan bütün xəbərləri sizin nəzərinizdə çatdırdıq. Düşünürəm, sizlər üçün də maraqlı oldu. Dəstək üçün videonu bəyənin və şərhlər bölümünə mütləq fikirlərinizi yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun. Növbəti videoda görüşmək ümidi ilə ekranda gördüyünüz videolardan birini seçib izləyə bilərsiniz. Hələlik.